Sokar Rusiyanın Tümen vilayətində yerləşən Antipinsk neft emalı zavoduna investor kimi qoşulmaq imkanları nəzərdən keçirir. Sokarın ictimaiyyətlə əlaqələr və tədbirlərin təşkil idarəsinin rəis müavini İbrahim Əhmədov CBC açıqlamasında bildirib ki, zavodda aparılan auditin nəticəsi gözlənilir. Yalnız bundan sonra Sokar hansısa qərar verə bilər. İndi isə Sokar müəssisənin neft təchizatını həyata keçirir. Antipinsk neft emalı zavodu ilə bağlı Sokar hazırda audit yoxlamasını həyata keçirir və həmin audit yoxlaması zavodun rentabilliyi haqqında bizə məlumat verəcək və həmin məlumatların əsasında Sokar nəticədə zavodun səhmlərinin bir hissəsini əldə etməklə zavodun layihəsində investorlar tərəfindən qoşulmaqla bağlı qərar verə bilər. Hazırda Sokar zavodun əməliyyatçı partneri qismində çıxış edir, yəni zavodun neft ilə bağlı təchizatında şirkət əsas rola malikdir və əgər audit yoxlaması qeyd etdiyim kimi müsbət nəticələnərsə, Sokar, Sberbank və digər şirkətlərlə yanaşı, həm də zavodun səhmdarı ola bilər.